Türkiyədə Azərbaycanlı həkim faciəvi şəkildə ölüb. Qafqaz İnfo'nun məlumatına görə uzman həkim Elnur Rufullayevi işdən çıxan bax maşın vurub. Nəticədə o dünyasını dəyişib. Qeyd edək ki, 1985-ci il təvəllüdlü Rufullayev Elnur Türkiyədə özəl xəstəxanaların birində çalışırdı. İnfeksiyon xəstəliklər və klinik mikrobiologiya mütəxəssisi 2002-2008-ci illərdə Azərbaycan Tibb Universitetində, daha sonra isə İstanbul Universitetinin tibb fakültəsində təhsil almışdı. Allah rəhmət eləsin.